Ya Allah, salamlayıram hər kəsi. Bizə ekran qarşısında baxan tamaşaçıları, mənə dəstək olan insanları. Allah sizə əhval eləsin. Adım Hakim, 34 yaşım var. Ünvanım İsmaili rayonu, elə sənətdə də İsmailini təmsil edirəm. Ləqəbim möhtərəm. Mən Quliyev Ramiz Hatəmoğlu. 6 ildir meyxana deyirəm. Əslim Ağdamlandı, Qaraçıxırdan Adana olmuşam. Doğulub boya-başa çatdığım kənd, ata yurdum Diyarlı kəndi. Buradan salamlayıram bizə baxan İsmailliləri də. Bütün millətimizə salamlayıram. Xan qalasından bilinir bu yerin olub çox xanı. Həmişə olub xanlara ünvan gözəl İsmail bəy. Həmişə olub xanlara ünvan gözəl İsmail bəy. Görən qalır hüsnünə heyran gözəl İsmail bəy. Canı edər iş biz sənə qurban gözəl İsmail bəy. Dayı, bu nə sevgidir Allah aman, daha zanımda kalmadı san. Məni dəyişib etdi zaman, məni dəyişib etdi zaman. Qeyri ixtiyar başqası, qeyri ixtiyar başqası. Axı mən sənə düşmə deyiləm, mən elə mənəm sən deyiləm. Bu gördüyün mən deyiləm, yar mənəm yar başqası. Yar mənəm yar başqası. Meyxanaya marağım yarandı deyəndə, məncə meyxana deyən elə dünyaya gələndə meyxana deyən kimi dünyaya gəlir. Bu da Allahın bir vergisidir. Sevgidən qaşırdı boyum, sevgi başıma açdı oyun. Mən xəyal etdiyim toyun, mən xəyal etdiyim toyun. Oldu səbəbkar başqası, oldu səbəbkar başqası. Meyxananı sevdirən təbii ki, gözəl ustadlar oldu, örnəklərimiz oldu. Aydın Xırdıran, Allah rəhmət eləsin, Qar Biləcəri, Rəşad Dağlı, Oxtay Şamil və s. ustadlar. Ey qürur duyursan, sənə qurban neçə canlarımla, Tural və Orxan kimi qeyrət cavanlarımla, Anar Mirzəyev kimi milli qəhrəmanlarımla, Fəxr eləyir Azərbaycan, gözəl İsmayıllı, Fəxr eləyir Azərbaycan, gözəl İsmayıllı. Məktəb vaxtlarından məşğul olmuşam. Hardasa 17 yaşına gəlir. Belə profesional meyxana ilə isə 20 yaşından sonra. Ustadım Mehdi Masallı, onu da salamlayıram, ona təşəkkürümü bildirirəm. Ta ki, verilişdən də qabaq o insan mənə dəstəkdir, elə bilmədiyim şeyləri ondan soruşmuşam, ondan öyrənmişəm. Qarabağ söhbətində mən sırasıyam, sən düdüyündən mən arasıyam. Səylə görüşmək mərasıyam, Qarabağda görüşmək mərasıyam. Mən də hazıram, hər halda görüşəri. Mən də hazıram, hər halda görüşəri. Yarışda qalsam, finalda görüşəri. Eyni yerdə, eyni salda görüşəri. Ustadım Oktay Kamildir, Allah ömür versin. Mikrayon məktəbində məşğul olmuşuq. Şir yarananlar şirin yolun gedər, Şir yarananlar şirin yolun gedər, Şair olan şairin yolun gedər, Kim Füzuli Sabirin yolun gedər, Dövrünün Füzulisi Sabiri olar, Dövrünün Füzulisi Sabiri olar. Oktay sevdiyim sənətkarlardan idi, bəlkə də birincisi idi. Onun deyəsində qalib olmağı, orada dediyi meyxanalardan çox ruhlandım, köşkləndim. Həm Oktayla bizim qohumluğumuz var, biz yaxınıq. O yüzden. Yarışdayam solub saralmaram mən, Qussam da kölgədə qalmaram mən, Səs olmasa da ürəymə salmaram mən, Bir qədər ancaq yenə təsiri olar, Bir qədər ancaq yenə təsiri olar, Çempion bu dörd nəfərin biri olar, Bəli, haradasa 2010-2012 olardı belə. Biz mikroyonda görüşdük. Ondan sonra ustad kimi qəbul elədim, o da mənə tələbə kimi götürdü. Zəif şairin belə fişri olmaz, sözündə ondan sonra sehri olmaz, sözündə ondan sonra sehri olmaz, yüz dənə çatqal gələ xeyri olmaz, ormanın axırda kral şiri olar, ormanın axırda kral şiri olar, çempion bu dörd nəfərin biri olar, çempion bu dörd nəfərin biri olar. Mehdi Masallı ilə biz məclislərdə görüşürdük. Və
belə zəngləşirdik, əlaqə saxlayırdıq. Məsəl üçün, mən elə bilmədiyim şeyləri bir daha vurğulayım, Mehdidən soruşurdum. Tək sənətlə bağlı yox, məsələn, nəsə bir iş görəndə Mehdidən məsləhət alırdım. Elə özüm-özümdə onu bir ustad kimi seçdim. Düşünürəm ki, elə yanılmamışam, düz insanı seçmişəm. Karvana bağlama bel Torpağı sen Torpağı sus saklama gel Leysana bağlama bel Her zaman Allah'tan nese insana bağlama bel İnsana insan bir nese gün Dayak olabilir olsun İnsana insan bir nese gün Dayak olabilir olsun Dayak olabilir olsun Şükür Allah'a, hələ ki bir çətinliyimiz olmayıbdı sənətdə. Allah'a qurban. Yəni, inşallah bundan sonra da inanıram ki bir çətinliyimiz olmaz. Bəlkə də məktubla düşələr, ara məktubu yazıram. Küləy də məndən yaxşı bilir, hara məktub yazıram. Gecənin bir dəmidir oyağam, yara məktub yazıram. O da məni düşünür ola bilsin, oyaq ola bilər olsun, oyaq ola bilər olsun. Dediyindən daha artıq, maraq ola bilər olsun. Söz savaşı yarışmasına günlərin bir günü elə Mehdi mənə sosial şəbəkədə göndərdi videonu, dedi ki, bu yarışmaya qatıl. O da yəni mənə bugünkü günə kimi nəyi məsləhət görübdüsə, yanılmamışam. Bir ziyanım olmayıbdı. Ona görə mən də heç düşünmədən gedim baş üstə, elə qatıldım söz savaşına. Ən silahdır şairin sözü, güllə nədir, tüfəy nədir? Başa salacam bunlara mən, kiçik nədir, nəhəy nədir? Başa salacam bunlara mən, kiçik nədir, nəhəy nədir? Başından ötürü gəlmirsən, uşaq nədir, fişək nədir? Sədimiyiblər ay uşaq, yergə düşünlə məcbul. Sədimiyiblər ay uşaq, yergə düşünlə məcbul. Sətin sınaqdır bu sınaq, yergə düşünlə məcbul. Söz savaşının reklamını göndərmişlər mənə və reklamda nömrə vardı. Nömrə ilə əlaqə saxladım, maraqlandım, cəlb elədi məni, qatılmaq qərarına gəldim. Gözü dönmüş düzü səhvdən seçə bilməz düşmən Bu iqid qanın əzizim içə bilməz düşmən Əskərin vahiməsindən keçə bilməz düşmən Onların qeyrəti sərhəddə çəfər şəklin alır Onların qeyrəti sərhəddə çəfər şəklin alır Yarış çox yaxşıdır, çox şəffafdır Yəni bir ədalətsizlik görməmişəm Şəxsən mənim üçün xoşdur doğrudan da. Bir də bilsəm ki, belə bir yarış olacaq, bir də qatılardım. Ey bu hakimin bu sənətdə olma gindən düşməni O meyxanə deməyi ilə çox qazanıb əhsəni Qeyri adı çıxışların biyabır eləyir səni Deyə də bilmirəm evri kəs necə eləyim mənindi Deyə də bilmirəm evri kəs necə eləyim mənindi Əksinə deyərdim ki, çox xoş oldu. Mənə gəl kifayət edir. Hər gəl kifayət eləyər, əla jest idi. Əvvəl gündən yarışa gələndən qarşıma məqsəd qoydum ki, finala kimi gələcəm və maşını qazanacam inşallah. Yaxın, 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 yaxın. Yaxşı, yaxşı baxın. Bu nə idi? Çünki bu yarışdan qabaq da hansı ki bir kütlə var idi ki, məni tanıyırdı, öz kütləm onlara da arxeyni idim. Məsələn, qohumlarımı arxeyin idim, öz tanışlarımı arxeyin idim ki, mən bu yarışda qoymazlar, ucuzum gedim. Mənə də elə bir arxeyinçilik gəlmişdi, iddialı gəlmişdim bu yarışa ki, şükür Allah, elə finaldayıq, inşallah maşında bizə qismət olur. Ay, bu nə sevgidir Allah, aman daha zanımda qalmadı zan, məni dəyişib etdi zaman, məni dəyişib etdi zaman, qeyri ixtiyar başqası. Diyar başqası Axı mən sənə düşmə deyiləm Mən elə mənəm sən deyiləm Bu gördüyün mən deyiləm Yar mənəm yar başqası Yar mənəm yar başqası
yarışda heç biri, heç bir rəqib mənim üçün çətin olmadı. Məsləhət göstərir, əməyə sadəyəm ki, lovqalanmıram. Samral olan söhbətə aldanmıram. Dilin söyləyir, həyəcanlanmıram. Gözün onu gözlərmə fəqət göstərir. Gözün onu gözlərmə fəqət göstərir. Kim mənə pis münasibət göstərir. Bağır eyliyək dəhət göstərir. Ən sadə bəhirlən gəlib Əzrailin. Müfteylin, müfteylin, failin. Ramız açır çoxlarının daxilin. Fərz elə kompaslı cəhət göstərir. Fərz elə kompaslı cəhət göstərir. Kim mənə pis münasibət göstərir. Hiss edirəm müqavimət göstərir. Rəqibim mənə onda çətin olur ki, mən təbimə arxayın olmayım. Yəni şükür olsun, mən heç vaxt şikayətlənməmişəm təbimdən. Ancaq ki, olub, layiqli rəqiblərim olub. Elə hamısı bir-birindən yaxşıdır. Ad deyərəm, inci yer başqası. Hamısı maşallah yaxşıdır. Ərustan keçərik oynağa gördüyün kimi. Məni gördünsə belə çalış ki, sən qəm yiginən. Fətri və nöşündəyim, sonra sözümdən inciginən. Sərsəni sən deyirsən, əgər özünsün diginən. Səni qartal keçirib caynağa gördüyün kimi. Səni qartal keçirib caynağa gördüyün kimi. Üç duelimdə oldu bizdə. Samral Sığırlı ilə. O mənə nar verdi, mən söz dedim, sonra narı qaytardım ona. Xoş olmuşdu cəmaata da, bizə də xoş oldu. Həcərək bunun cavabını aşkar verim. İstəmirəm bilə-bilə təkrar verim. Hakimə pul yoxdur, şabaş nar verim. Nuş elə xəstəliyi və dərman yətir. Nuş elə xəstəliyi və dərman yətir. Gələndə söz savaşına qalxan gətir. Burada da var bazarı, neynirəm ki mən? Burada da var bazarı, neynirəm ki mən? Yaxını qoyub kənarı, neynirəm ki mən? Bu basa basda bunları, neynirəm ki mən? Apar suyun sıx bir istəkan gətir. Apar suyun sıx bir istəkan gətir. Gələndə söz savaşına qalxan gətir. Gələndə söz savaşına qalxan gətir. Həsən bu gün canval şər səksəkə. Çalış təmiz adıva düşməsin. Finalda olduğum rəqibim barədə düşüncəm odur ki, yenə rəqibimə uğurlar arzu edirəm. Rəqibimiz bizim ustad Oktay Kamilin tələbəsidir. Gözəl insandır, salam məlikimiz var, dostumuzdur. Amma inşallah meydanda rəqib olacaq. Ey Azərbaycan övladı atmaz yeri, bu torpaqdır, olmur onun alveri. Düşman ordusuna hünərlə yeri, qorxma Fərid mübariz savaşında, qorxma Fərid mübariz savaşında. Hamı xəbərdardır öz savaşında, görək kim çıxacaq söz savaşında. Ramiz barədə, Ramiz gözəl insandır, tərbiyəli, əxlaqlı. Yəni, bizim yarışdan kənarda münasibətimiz var, salam eləkimiz var. Meyxana barəsində də bir şey deyə bilmərəm. İnşallah mənim rəqibim olmayıb, biz dueldə görüşərik. Ondan sonra mən yəqin ki, meyxana barəsində verilən suala dueldən cavab verərəm. Mənim üçün bu güclü rəqib bayaq vurğulamışdım yarışda. Yəni, güclü rəqib kimisə görmürdüm. Bu illər ərzində çox meydanlarda olmuşam, başda mikroyum məktəbi olmaqla. Orada həmişə istedadlı sənətkarlar, ustadlar olub, görmüşük, sınaqlardan çıxmışıq. Çətin anlar elə yenə də öz ustadımla, məsələn, toyda olmuşuq. Həm ustadımdır, həm də mən onun xiridarı olduğuma görə hansısa bir sözü deyəndə mən o sözün, belə deyək, o söz mənə daha tez tuturdu. Biraz düşünməli olurdum, vaxt itirdi. Artıq söz düşünməyə vaxtım qalmadığına görə çətinlik çəkdim. Elə anlar olub. Hey, çalış ki, hər adamdan ibrət götür. Mən dediyim kəlamdan ibrət götür. Peyğəmbərdən imamdan ibrət götür. Qapını açıq qoy, evə mehman gətir. Hey, yenə bu nə söhbətdir, bölgəyə bölmə. Ol daha diqqətli, bölgəyə bölmə. Hər yeri cənnətdir, bölgəyə bölmə. Misal ümumi Azərbaycan gətir. Misal ümumi Azərbaycan gətir. Allah qapısını açsın. Rəşad Dağlı ilə da bir meydan bölüşmüşəm. Mənim üçün çətin olub. Allah rəhmət eləsin. Vüqar Biləzərini də görmüşəm. Ən böyük arzum da ki, Aydın Xırdalanlı ilə bir məclisə düşmək idi. Qismət olmadı. Allah onu da o dünyasını versin. Gözəl sənətkarımız idi.
Qaldı ki, bütün ustadlara, söz bilən ustadlara elə hamısı ilə meydana düşəndə insan özündə məsuliyyət hiss edir ki, gözəl söz desin onlarla. Bildiyin nətə qarşındakı insan yaxşı söz deyəndə sən də məsuliyyətdə olursan ki, sən də ona məsuliyyətdə gözəl, yaxşı bir cavab verəsən. İstəyirsən, məsəl üçün, durdun nə gəldi demirsən də meydana, atsana, qəşək üstlüyü bəziyəsən, kupletvi düzəldirsən ki, normal bir şey deyəsən. Sən yanan bir şəmimsən, mənsə yanan pərvanəyəm, mənsə yanan pərvanəyəm. Sən incə dilləydirsən, mən çöllərdə divanəyəm, mən çöllərdə Musiqili meyxanaya daha çox üstünlük verməyimin səbəbi odur ki, mən bu sənətə başlayanda siz də yenə musiqili meyxanalarla başlamışdım. Əvvəl gündə, məsəl üçün, elə oldu ki, 4 mahnıdan sonra bir mahnı oxudum. Yarı mənəm, yarı başqası. Şükür Allah, o mahnı mənə uğur gətirdi. Yenə deyirəm, hansı ki bir kütlə var, mən o mahnı ilə tanıdılar. Məsələn, meyxanamı da mən o mahnının üstündən göstərə bildim. Əl yazmalarımı da o mahnının üstündən təqdim edə bildim hər kəsə. Belə. Ey gözlərim sən gəzir haldasan, bəlkə mənim kimi intizardasan, baş verə kaş belə bir möcüzə, gələn yenə səninlə üzüzə, baxışlarım danışar dərdimi, yetər ki biz dayanaq göz gözə, baş verə kaş belə bir möcüzə, gələn yenə səninlə üzüzə, baxışlarım danışar dərdimi. Meyxananın indiki durumu xeyr, mən qan eləmir. Qaldı ki, əsl meyxanaya istəsək yaxşı ola bilər. Məsəl üçün, Allah ömür versin bizim ustadımız Namiq Qaraçıxurluya. Mən o kişinin pərəstişarı olmuşam, ya da onu sevib gəlmişəm sənətə, amma o kişi meyxananı elə bir zirvəyə qaldırmışdı ki, bugünkü gün yəni biz cavanlar elə hamımız o sənəti qorumalıydıq, elə orada da saxlamalıydıq. Yenidən o sənəti, mən demirəm, əstəğfurullah, sənət düşübdür, məndən də böyüklər var. Mən sənəti qaldırmaq üçün, yenə də sənəti daha da gözəl, məsəl üçün, gözəl, sənəti gözəl töhfələr vermək üçün gözəl işlər görmək lazımdır. Yaxşı meyxan demək lazımdır. Hə, hal-hazırda, məsəl üçün, qani olmadığım bir şey bu sənətdə bəhirlərdir. Məsələn, toya düşürsən, biri gəli evdə yazır, durur, ayağa bir verə bir şey deyir. Adlar qoyurlar, məsəl üçün, filan bəhir, filan şey, nə bilim. Onun məndə təfilələrimi bilməsəm də, məsəl üçün, elə bəhir var ki, demirəm, mən bütün bəhirləri deyirəm. Amma deyə də bilmirəm deyə bir şey yoxdur. Məsəl üçün, suluqla mən düşürəm onu, çünki məndə musiqi duyumu var. Söhbət, məncə meyxanada lazımsız şeylərdir. Meyxana elə dədə-babadan bizə nə qalıbdır, odur. Salamlayıram tamaşaçıları. Mən hakim, ləqəbim möhtərəm, İsmailini təmsil edirəm. Deyərdim ki, çox iddialıyam, bəlkə də hər kəsdən çox. Hamımız maşından ötürü gəlmişik. Maşınsa heç kimin deyil, yalnız baxan iştirakçı tamaşaçılarındır. Onlar layiq olana verə bilər, o da ki, SMS vasitəsilə olacaq. Sözün açığı, yarışa o iddia ilə qatılmamışdım. Düzdür, hamı istəyər uğur qazansın. Ancaq məni bu iddiaya salan, Allah hamının balasını saxlasın, bir körpə oğlum var 5 yaşında. Mən yarışa qatılandan sonra elə bir baxırdı o verilişə, nənəsi gilinən. Orada da görüb ki, udana maşın verəcəklər və ata qalib olacaq. Uşağın oradan ağlında qalıb ki, ata qalib olacaq, maşın qazanacaq. Bir gün mən şəhərdən, çəkilişdən qayıdanda, uşaq biləkəndə həmişə bizdə bir adət var, gələndə görüşürük uşaqla. Bu görüşmədən qaşqabağını salıb belə, mənə sual elədi, ata,
Orada bir oğlan dedi ki, maşın mənimdir, qalib də özüm olacam. Niyə o elə dedi? Mən cavab verə bilmədim uşağa. Və fikirləşdim ki, bir gün qalib olsam, mən uşağın cavabını elə oradan verərəm. Ondan sonra məndə bu iddia qaldı ki, yəni qalib olmaq lazımdır. İnşallah yarışımız qutarana qədər yəqin İsmailinin yolu da düzələr. İnşallah, buyur. Bu illər ərzində çox meydanlarda olmuşam. Başda mikroyun məktəbi olmaqla, orada həmişə istedadlı sənətkarlar, ustadlar olub, görmüşük, sınaqlardan çıxmışıq. Çətin anlar elə yenə də öz ustadımla, məsələn, toyda olmuşuq. Həm ustadımdır, həm də mən onun xiridarı olduğuma görə hansısa bir sözü deyəndə mən o sözün, belə deyək, o söz mənə daha tez tuturdu. Biraz düşünməli olurdum, vaxt itirdi. Artıq söz düşünməyə vaxtım qalmadığına görə çətinlik çəkdim. Elə anlar olub. Alqışlarla. Hoş gəlmişsən. Ya Allah, hər vaxtınız xeyir olsun. Salamlayıram hər kəsi, bütün qonaq iştirakçıları. Uğurlar arzu edirəm hər birinizə. İnşallah mənə də dəstək olarsınız, qalib olaram. Bu maşını elə öz yerimə, öz yurduma, yeni işğaldan azad olunmuş Ağdam torpağına aparmaq istəyirəm birinci. Var onun sizi. Mənə dəstək olan ustadlar, sağ olsun, ağsaqqalımız, salamlayıram ağamizə. Gözəl ustadlar, Allah ona can sağlığı versin. Akşin Fatih, Üzeyir Mehtizadə, Bəhruz Gəmi, Elməddin Avaz, Orxan Əbəlfəzli, Mehdi Masallının adını bayaq seçmişdim. Balayəli çox sağ olsun, mənə böyük dəstək oldu. Ruslan Müşfiq Abaddı. Hər birinə təşəkkür edirəm. Mən Ramiz Hatəmoğlu, 6 ildir meyxana deyirəm. İnşallah dəstəyinizi gözləyirəm. Azərbaycan xalqı inşallah dəstək olar. Bu maşını apararam. Hər birinə təşəkkür edirəm, sağ olsunlar. Onlar mənə həm maddi, həm mənəvi dəstək oldular. Mən onu da gözləyirdim elə onlardan. Təşəkkür edirəm hər birinə. Mən də onların qulluğunda daim hazıram. Bu gün maşallah gözəl sənətkarlarımız çoxdur, cavanlar da var, qocalar da var. Təbii ki, cavanların bu gün ən böyük arzusu Rəşad Dağlı ilə bir məclisdə, bir meydan bölüşməkdir. Bizim də arzumuz var. Pünhan Azimdir, qulaq asırıq, biz məclisdə də olmaq istəyərik. Ruslan Müşfiq Abaddı və s. sənətkarlar. Layiqli davamçılar deyəndə yəqin ki, siz savanları nəzərdə tutursunuz. Bizim doğma Ağdam torpağının yetirməsi var, Nizat Əfqanlı. Onu salamlayıram buradan və düşünürəm ki, çox gözəl meyxanasıdır. Yaşına görə gözəl meyxana deyir. Qardaşımız da ona uğurlar arzu edirəm. Düzdür, istedadı olduğu qədər o zirvədə deyil, amma hər şeyin gezi tezi var. Nizat üçün onu arzu edirəm ki, Nizatın istedadı nə qədərsə zirvəsi o qədər olsun. Sonra Elvin Rəssam dostumuz var, onu salamlayıram. Sonra yenə deyirəm, mən elə birinci duel Tunar Ceyran Batanlı ilə bir yerə düşmüşdük. Mən bu yarışa gələndə 2 nəfər adam tanıyırdım iştirakçılardan. Biri Tunar idi, biri də Mehman Şamaxı. Ayo, 2 nəfəri tanıyırdım. İkini mühəncəz. Hə, mən bu yarışa gələndə 2 nəfəri tanıyırdım. Belə görmüşdüm, yəni sosial şəbəkədən adamın Allahı var. Biri Tunar Ceyran Batanlı idi, biri də Qalib Xozalı idi. Onu da salamlayıram, heyif ki, yarışdan tez ayrıldı. Mən də sevgidən incidim, dəydirisi bu qəmni edim, indi evli bir şeydir. İndi evli bilseydim, sevməsəydi yar başqası.
sevmeseydi yar başkası. Ben de sevgiden incidim, derdini sevip gemini yedim. İndi evli birisiydim, indi evli birisiydim. Sevmeseydi yar başkası, sevmeseydi yar başkası. Ben sana düşme değilim, ben elemenem sen değilim. Bu gördüğün ben değilim, bu gördüğün ben değilim. Yar benim yar başkası, yar benim yar başkası. Heder sevgime vermedin der. Var sualım benim kader, var sualım benim kader. Sen sevir mi var başkası, sen sevir mi var başkası. Ben sana düşme değilim, ben elemenem sen değilim. Bu gördüğün ben değilim, yar benim yar başkası, yar benim yar başkası. Ne sevgidi Allah aman, daha zanımda kalmadı san. Beni değişip etti zaman, beni değişip etti zaman. Gayri ihtiyar başkası, gayri ihtiyar başkası. Ah ben sana düşme değilim, ben elemenem sen değilim. Bu gördüğün ben değilim, yar benim yar başkası. Yar benim yar başkası. Kasırdı boyum, sevgi başıma astı oyun. Ben hayal ettiğim toyun, ben hayal ettiğim toyun. Oldu sebepkar başkası, oldu sebepkar başkası. Ben sana düşmen değilim, ben elemenem sen değilim. Bu gördüğün ben değilim, yar benim yar başkası. Teşekkürler herkese, var olun. Gören kalır hüsnüne heyran, güzel İsmail'ı. Canı eder iş biz sana kurban, güzel İsmail'ı. Gören kalır hüsnüne heyran, güzel İsmail'ı. Canı eder iş biz sana kurban, güzel İsmail'ı. Kanlığı Şirvan sayılır, yeni bilenler bilir. Özü de yetirmiş neçə Beyxan gözəl İsmail. Özü de yetirmiş neçə Beyxan gözəl İsmail. Görən qalır hüsnünə heyran gözəl İsmail. Canı edər iş biz sənə qurban gözəl İsmail. Məhşur eyliyib Palistanı, xanagahda qız qalası, vale her yer insanı. Gir xanagahda qız qalası, vale her yer insanı. Girdiman çayında, girdiman qalasın, girdiman çayından tanır. Xan qalasından bilinir bu yerin olub çox xanı. Həmişə olub xanlara ünvan gözəl İsmail. Həmişə olub xanlara ünvan gözəl İsmail. Gören kalır hüsnüne heyran gözel İsmail. Canı eder iş biz sana kurban gözel İsmail. Hey gurur duyursam sana kurban neçə canlarınla. Tural ve Orhan kimi qeyrətli cavanlarınla. Anar Mirzəyev kimi milli qəhrəmanlarınla. Fəxr eləyir Azərbaycan gözəl İsmail.
misafirə Lahıcda Paskalda da bir xeyli olub xatirə İsmayıllı şair yəm dəstək olar şairə Olmasa da olmasa da